Sizinən bu günləri birləşmiş qablar və hidravlik maşın mövzusuna baxacağıq. Açık səthləri olan və bir-birilə əlaqələndirilmiş U şəkildə borulara birləşmiş qablar deyilir. Varların açıq səthləri var və U formasındadır bu qablar, bir-birindən də əlaqələndirilib. Deyək ki, maye su tökülür bura. Əgər Eyni bir mayedən ibarətdirsə birləşmiş qablar bunlarda maye sütunlarının hündürlükləri eyni olacaq. Çünki bunların təzyiqi də eynidir. Biz təzyiq düsturunu öyrənmişdik ki, P = rho * h-dır. Və bu düstura əsasən birincinç mayedən söhbət gedirsə, demək Hər iki tərəfdə də təzyiq eynidir. P1 bərabərdir P2-yə. Onda rho1 j h1 bərabər olacaq rho2 j h2-yə. J-lər gedir. Onda eyni bir birzin məhdədən söhbət getdiyi üçün onda sıxlıqları da bunların nədir? Bərabərdir. rho1 bərabərdir rho2-yə. Sıxlıqları da eynidirsə, onda maye sütunlarının hündürlükləri də bir-birinə bərabər olacaqdır. Sıxlıqlar da eynidirsə, maye sütunlarının hündürlükləri də eyni olacaqdır. Yəni burada olan səviyyə ilə burdakı səviyyə bərabər olacaq bir-birinə. Əgər mayemiz bir cins deyilsə, bir tərəfdə su, bir tərəfdə su, digər tərəfdə fərz edək ki, e, kerosin isə onda bunların maye sütunlarının hündürlükləri fərqli olacaq. Çünki e, suyun sıxlığı 10 üssü 3 kq/m3-dür. Kerosinin sıxlığı isə 800 800 kiloqram bölünsün kubmetrdə. Yəni bunların sıxlıqları bir-birindən fərqlidir. Onda ro suyu ro kerasına bölsək bərabər olacaq h kerasin bölünsün h su. <coughs> bunların nisbəti də bunların nisbəti də suyun kerasini olan nisbəti kerasinin hündürlüyünün suyun hündürlüyünə olan nisbətinə bərabərdir. Baxıb görəcəyik ki, kerasində sıxlıq kiçik olduğu üçün maye suyunun hündürlüyü böyük olur. Suda sıxlıq böyük olduğu üçün onun maye suyunun hündürlüyü isə kiçik olur. Bunlar arasında fərq təxminən bu formada olacaqdır. Və buradan aydın olur ki, Ə, suyu və kerasını sıxlıqlarını rho1, rho2 -ki kimi qeyd etsək, onda h2/h1 kimi də yazmalıyıq bunların hündürlüklərini. Buradan anlaşılır ki, müxtəlif, ə, yəni birincə olmayan mayelərin sıxlıqları nisbəti onların hündürlüklərinin tərsin nisbətinə bərabərdir. İndi isə araşdırma 2-yə, ev tapşırıqlarına baxırıq. Araştırmada qeyd olunur ki, hansı şəkildə içərisində spirt olan müxtəlif formalı birləşmiş qablarda səviyyələr düzgün təsvir edilmişdir. Yalnız spirtdən söhbət gedir, yəni bircins məyedir burada. Bircins məyedə maye sütunlarının hündürlükləri eynil olur deyənə cavab B variantı olur. İkinci sualda şəkildə oturacaqlarının sahələri bərabər olan 3 çaydan təsvir edilib. Saydanların su tutumları arasında hansı münasibət var? Baxıb görürük ki, bu saydanlar 1-nömrəli saydanlar daha böyük ölçüyə malikdir. Yəni onların həcmləri böyükdür. 3-nömrəli saydan kiçik olduğuna görə digərlərinə onun həcmi kiçik olacaqdır. Onda bunların həcmini bərabər götürürük 3-ün həcminə böyük götürəcəyik. Yəni V1 = V2 böyüdü və 3. Burda cavab variantı cavab variantı olacaq D variantı. Gəldik açar sözlərə, yani nə öyrəndinizə. Açık sətrləri olan və bir-biri ilə əlaqələndirilən qablar birləşmiş qablar adlanır. 2 nömrəli açar sözümüzü qeyd etlədik birinci olaraq. Sonra Birləşmiş qablarda Birləşmiş qablarda təzyiq mayenin səviyyələri eynidir. Birləşmiş qablarda maye sütunlarının hündürlükləri onların sıxlıqları ilə tərs mütənasibdir. Ə, demək, 3 axırda da gəlir 1 nömrəli açar sözümüz. Sual var burada. Nə üçün eyni mayenin müxtəlif formala birləşmiş qablarda səviyyələri eyni olur? Çünki onların sıxlıqları bərabər olduğuna görə maye sütunlarının hündürlükləri də eyni olur. Çəkilsizliyi şəraitində birləşmiş qablar qanunu ödənilirmi? Fərziyəni əsaslandırın. Çəkilsizliyi şəraitində birləşmiş qablar qanunu ödənmir. Çünki burada havanın təzyiqi də nəzərə alınmalıdır burada. Hava olmadığına görə onda birləşmiş qablar qalını ödənilməyəcək. 3-cü sualda nə üçün müxtəlif mayelərin birləşmiş qablarda səviyyələri müxtəlifdir? Çünki onların sıxlıqları müxtəlifdir. Sıxlıqların müxtəlif olduğuna görə onların təzyiqləri də fərqlidir və ona görə də maye sütunlarının hündürlükləri də fərqli olacaqdır ə sıxlıqlar nisbəti də maye suyunun hündürlüklə nisbətinin tərsi ilə düz açıldı. Yəni başqa sözlə desək, tərsin mütənasibdir. Biz burdakı tapşırıqlara da baxmış olduq. İndi isə sizinlə keçirik hidravlik maşın mövzusuna. Ə, yağ emalı zavodlarında toxumdan yağ çıxarılması ə, otun presslanması üçün, kardonun panelkanın hazırlanması üçün ə, xüsusi qurğulardan istifadə olunur ki, buna hidravlik maşın deyilir. Hidravlik pressə hidravlik maşının bir növüdür. Ə, onun onunla məsələn otları pressləməkdən ötürür, panelkanı pressləməkdən ötürür, digər vasitələrdə, emallarda istifadə olunur. Hidravlik maşın, yəni müxtəlif diametrli iki silindrdən ibarətdir. Bunu təxminən bu formada təsvir edirik biz. Bunlar da bir-birinə əlaqələndirilib. Baxıb görürük ki, bunların sahələri fərqlidir. Bunun sahəsi S1, onun sahəsi isə S2-dir. Təbii ki, sahəsi kiçik olana kiçik qüvvə sahəsi böyük olanısa böyük qüvvə ilə təsir göstəriləcək. Ona görə də biz bu qüvvələrin nisbətini bu şəkildə yaza bilərik ki, F1-in F2-yə nisbəti bərabərdir S1-in S2-yə nisbinə. Və yaxud da sizin dərsliyinizdə yazılan kimi bunların yerini dəyişirik. F2-nin F1-ə nisbəti bərabərdir S2-nin S1-ə nisbəti və yaxud da bu şəkildə də yaza bilərik ki, f1 bölünsün s1 bərabərdir f2 bölünsün f2 bölünsün s2-yə. Çünki p bərabərdir h bölünsün s düsturuna istinad edirik. Ayıra-ayıra cisimlərdəki kimi qeydləsək p1, p2 kimi qeydləsək onda p1-i p2-yə bərabərliyirik təzyiqləri. p1-in təzyiqi P1 təzyiqi F1 bölünsün S1 kimi, P2 təzyiqi isə F2 bölünsün S2 kimi yazılır və aralarında bərabərlik qoyulur. Qüvvədə nə qədər qazanc əldə olunur bunda? Məsələn deyək ki, F2-nin F1-ə nisbəti qüvvədə qazancı ifadə eləyirsə, böyük səthinin sahəsinin kiçik səthinin sahəsinə olan nisbəti qədər götürəcəyik biz. Burdakı indi tapşırıqlara baxırıq biz sınaqlarımız var. Araştırma 1. Araştırma 1-də nə deyilir? Eee, deyilir ki S1 = 0.1 kvadrat metr, S2 = 0.4 kvadrat metr, F1 = 100 N olarsa, F2-ni tapın. Biz düstura müraciət edəcəyik bu qiyməti tapmaqdan ötürü. Dəsturumuzla bildiyimiz kimi F2 = Yəni F2-nin F1-ə nisbəti F2-nin F1-ə nisbəti bərabərdir S2-nin S1-ə nisbətinə. Biz buradan F2-ni tapmaq istəyiriksə, F2-ni tapmaqdan ötürü F1-i vuracağıq S2-yə, böləcəyik S1-ə. Və qiymətləri qoyuruq yerinə. Demək, F1-imiz 100 N. vururuq S kimi 0.4 kvadrat metrə onu da bölürük S1-in qiyməti 0.1 kvadrat metrə. Kvadrat metrələr gedir. Newton qalacaq burda. 0.4-ü 0.1-ə böləndə burda 4 qalır. 4-ü də 100-ə vururuq eləyir 400 N. Biz F2 bölünsün F1 nisbətini tapırıqsa burdan. Əgər soruşsa ki, bizdən güvədə nə qədər qazanc əldə olunub? F2-nin qiyməti 400 N bölürük. F1-in qiyməti 100 N-a. Qiymət alınır 4. 400-ü 100-ə böləndə 4 eliyir. Qüvvədə 4 dəfə qazanc əldə olunub. Biz bunu e başqa sözlə də desək, S2 bölünsün S1 nisbətinə görə də tapa bilərik. Çünki bayaq dərs izahında qeyd elədim ki, qüvvədə qazanc S2 bölünsün S1 nisbəti dəfə əldə olunur. 0.4-ü bölsək 0.1-ə yenədə 4 qiyməti alınır. Yəni güvədə 4 dəfə qazanc əldə olunur. Burda araşdırma içində də məsələ verilib. Gəlin o məsələni ifadə edəyək hissəsinə. Bu məsələdə şərti oxuyuruq ki, hidravlik maşında kütləsi 10 min ton olan efer qülləsi 5 kq kütləli dövüşanı tarazlıqda saxlaması Üçün böyük porşenin sahəsi nə qədər olmalıdır? Porşenlərin kütlələri və sürtünmə nəzərə alınmır. g-nin də qiyməti 10 m/s-nin kvadratıdır. Burada verilənləri yazırıq. S1 = 1 kvadrat metr. M dovşan = 5 kq. M Efel qülləsinin kütləsi 10000 ton. Onu da kiloqrama çeviririk. 1 tonumuz 1000 kiloqram olduğu üçün burada da 4 dənə sıfır olduğuna görə 10 üssü 7 kiloqram yazmalıyıq. Sonra J-nin qiymətini də qeyd edirik ki, J 10 metr bölünsə saniyə kvadratıdır. Bizdən nəyi soruşur? Böyük porşenin sahəsi nə qədər olmalıdı? S2-ni tapırıq. Biz bilirik ki, F2-nin F1-ə nisbəti bərabərdir S2-nin S1-ə nisbətinə. Burada qüvvələr verilməyib, kütlələrlə J sərbəst düşmə təcrin qiyməti verilib burda. Ona görə də F2-nin yerinə M2J yazmalıyıq, F1-in yerinə M1J yazacağıq. Şeylər gedir. M2-nin M1-ə nisbəti bərabər olacaq S2-nin S1-ə nisbətinə qiymətləri qoyuruq yerinə m2 burada efel qülləsinin qiymətini ifadə etsə, kütləsini ifadə etsə, onda 10 üstü 7-ni böləcəyik 5 kq-a. bərabərdir s2-nin qiyməti məlum deyil, s2-ni tapırıq. s1-in qiyməti də burada 1 kvadrat metrdir. s2-ni tapmaq üçün 10 üstü 7-ni 1-ə vuracağıq, böləcəyik 5 kq-a. 10 üstü 7-ni 1-ə vurub 1 kvadrat metrə vurub bölürük 5 kiloqrama. Kiloqramlar gedir. 17-ni 5-ə böləndə 2 * 10^6 eləyir kvadrat metr. Yəni başqa sözlə desək 2 milyon kvadrat metr, 2 meqa kvadrat metrə bərabər qiymət alınır. Burda gəldik, sonra nə öyrəndinizizə? Nə öyrəndinizizə deyilir ki, cisimləri presləmək üçün hidravlik e, pres adlanan xüsus e, demək hidravlik maşın adlanan xüsusi qurğudan istifadə olunur. Hidravlik maşın köməyi ilə S2 bölünsün S1 dəfə güvədə qazanc əldə olunur. Hidravlik maşın hissələri presləmək üçün işlədildiyindən onun hidravlik press də adlandırılır. Gəlin indi bunları qeyd edəyik cisla. Ardzlıqla yəni qeyd edəyik. Məsələn, birinci də burada hidravlik maşında 1, ikincidə qüvvədə qazançı 3, axırıncı sözümüz isə hidravlik pressi. 1-ci ə qeydiliyici hidravlik maşını, ikinci qeydiliyəcək qüvvədə qazancı, üçüncü qeydidəcək hidravlik pressi. Öyrəndişlərinizi yoxlayın da. Qeyd olunur ki, hidravlik maşının iş prinsipi hansı qanuna əsaslanır? Hidravlik briçsin iş prinsipi Pasqal qanununa əsaslanır. 3-cü sualda hidravlik maşında qüvvədə əldə edilən qazanc nədən asılıdır? sahələr nisbətindən asılıdır. Sətin sahələr nisbəti neçə dəfə qiyməti göstərirsə, yəni S2-nin S1-ə nisbəti nəyə bərabərdirsə, onda güvədə qazanc əldə olunmasının qiyməti odur. Məsələn, deyək ki, S2-nin S1-ə nisbəti 4-ə bərabərdirsə, onda güvədə 4 dəfə qazanc əldə olunub. Çalışma 1-ə baxırıq. Çalışma 1-də 1-ci sualda BC-də təzyiq vahidini əsas vahidlərlə ifadə eləyin. Təzyiqin düsturu P = F/S-dir və bu düstura əsasən biz vahidi yazırıq. Qüvvənin vahidi N, səthin sahəsinin vahidi kvadrat metrdir. Newton yerinə F = mJ düsturuna görə yazmış olsa vahidlərin çıxarışını kiloqram vur metr böl saniyənin kvadratı onda metrin kvadratına nisbətini yazırıq ki metrlərdən biri gedir kiloqram bölünsün metr vur saniyə kvadratı da məxrəcə düşür saniyənin kvadratı bu bs-də əsas vahidlərlə ifadə şəklidir Növbəti sualda su sütunu qabın dibinə 44 kilopaskal təzyiq göstərir. Qabın dibinə eyni təzyiq keratsin də göstərir. Demək, bunların təzyiqləri nədir? Bərabərdir. P su = P keratsin. Şərtdən elə bunu anə olaraq yazdık. Su və keratsin sütunlarının hündürlükləri nə qədərdir? Suyun da sütununun hündürlüyünü tapacağıq, keratsinin də sütununun hündürlüyünü tapmalıyıq burada rosu verilib. Verilməsəydi də biz bilərdik ki, 10^3 kq/m^3-ə bərabərdir. Rol kerasin də 800 kq/m^3-dür. J-nin də qiyməti 10 N/kq-dır. Və biz qeyd edirik ki, qeyd edirik ki, P1 bərabərdir P2 ifadəsinə görə P su = P kerasin. Onda P suyun yerinə biz yazırıq ro su j h su = ro kerasin vur j vur h kerasin. Onda şeylər gedir burdan. Onda qalır burada ro su h su = ro kerasin vur H kerosin. Biz birinci məsələn e, ro su verildiyinə görə suyun təzyiqini tapaq. Sonra digərlərinə baxarıq. Burda məsələn bunu pozduq. P su bərabərdir yazırıq. Ro su J H su. O da bərabərdir. Qiymətləri qoyuruq yerinə 10 üstdü 3 10 üstdü 3 vurulsun J-nin qiyməti 10 Su sisteminin təzyiqi də verilib ki, P-nin qeyd eləməmişi suunu təzyiqi verilib ki, 44 kilopaskala bərabərdir. E, vur h suyu bərabərdir. Bunu bərabərlədik P suya. P suunun da qiyməti burada qeyd eləmişik biz ki, 44 kilopaskalda 10 üstü 3 pasqala bərabərdir. Onda h suyu tapsaq H su bərabər olacaq 44 vur 10 üs 3 pasqalı böləcəyik bu ifadəyə 10 üs 3 vurulsun 10-a. E burada da təbii ki, vahidləri qeyd eləməmişidiyənə bu pasqalı da pozuruq burdan çünki sonra vahid forması düz alınmır. Bərabərdir Bu bununla getdi. 44-ü 10-a böləndə 4.4. H-ın vahidi metr olduğuna görə 4.4 metr yazırıq burada. Deməli biz aldıq ki, suyun hündürlüyü, maye suyunun hündürlüyü nə qədər oldu? 4.4 metrə bərabər. İndi biz H kerosin tapmalıyıq. P kerosin = ro kerosin vur j h kvadratini yazırıq və ə, bu ifadədən h kvadratini tapacağıq. h kvadratı bərabərdir p kvadratin bölünsün ro kvadratin vur j. Onda ə, əvvəldə burada qeyd etmişdim ki, p su bərabərdir p kvadratinə. Dey, burada var bu həmin o ifadə. Həmin bu ifadədən ə, biz P suyun qiymətini kirasının qiymətinə bərabər götürəcək. 44 kilopaskala vur 10^3 paskal bölünsün ro kirasının qiyməti e, burada verilib 800 kq/m3. J-nin də qiyməti 10 N/kq verilib. Buların nisbəti Bu 10 üstü 3, bu 201-də bu 0-lan gedir, 3-lə 0-lan getdi. 44-ü böldük 8-ə. E, hardasa 5.5 metr qiymətini aldıq. 5.5 metr keracinin e, yəni hündürlüyünü ifadə elir. H keracin də bərabər oldu 5.5 metrə. Demək ə sıxlığı əvvəldə qeyd etdiyimiz öz təsdiqinə tapır ki, sıxlığı kiçik olanın maye sütunun hündürlüyü böyük, sıxlığı böyük olanın maye sütunun hündürlüyü isə kiçik olur. Yəni sıxlıqlar nisbəti hündürlüklərin tərsin nisbətinə bərabərdir. Biz 3-cü tapşırığa baxırıq indi. 3-cü tapşırığıqda şəkildə təsvir edilən kərpiclərin Masaya göstərdikləri təzyiqlər arasında hansı münasibət var? Bu təzyiqlər arasında hansı münasibət var deyilsə, biz onların səthlərinin sahəsinə baxırıq. P1-də də, P2-də də, P3-də P2 də, də, P3 -də, də səthlərin sahələri eynidir. Fərqi yoxdur. Yəni ən kəsin sahəsi istiqamətinin neçə dənə kərpicin düzülməyindən və ya hətta onun üzərinə şağirli vəziyyətdə qoyulan kərpiclərlə fərqli Yəni heç bir aidiyyəti yoxdur. Sadəcə olaraq biz ən altdan duran kərpicin en kəsinin sahəsinə baxırıq. Yəni başqa sözlə desək, lorud dillə desək enliyinə baxacağıq. Və baxıb görürük ki, hər birində eynidir en kəsinin sahəsi. P1-də də, P2-də də, P3-də P2 də, P3 -də, də. Və ona görə də onlarda təzyiqlər arasında qiymətlər bərabər olacaq. P1 bərabər olacaq P2-yə bərabər olacaq P3-ə. Çünki onların səthlərinin sahəsi eynidir. Çünki biz P bərabərdir. P bölünsün S düsturuna görə qeyd etmişdik ki, təzyiq səthin sahəsi ilə tərs asılıdır. Səthlərin sahələri eyni olduğuna görə təzyiqlərin də qiyməti dəyişmir. Əgər fərqli olsaydı S1 böyük olsaydı S2-dən, o da böyük olsaydı S3-dən onun tərsinini götürəcəyik. P1 kiçik olacaqdı P2-dən, kiçik olacaqdı P3-dən. Burda eynil olduğuna görə onda təzyiqlər də bir-birinə bərabər olacaq. Bunu da silək. Növbəti sual deyilir ki, şəkildə birləşmiş qab təsvir edilir. Qabların birində kerosin, digərində duzlu sudur. Bu mayelər qablarda necə yerləşir və üfüqi MN səviyyəsində onların təzyiqlər arasında hansı münasibət var? MN səviyyəsində maye sütunlarının hündürlüyü eynidir. Bu qırıq-qırıq xətlərlə, qırmızı ilə göstərilən hissəyə baxın. Və maye suyun səviyyəsi, hündürlüyü eyni olduğuna görə təzyiqlər də bərabər olacaq. Əvvəl burdan başlayaq. Yəni məsələn izahını. Eyni səviyyəsində eyni olduğuna görə maye suyun hündürlükləri onda təzyiqləri də eyni olacaq. Bularda hündürlükləri nəzərə alırıq. Birində deyir duzlu sudu, birində kerasıdır. Kerasinin sıxlığını Bayaq ki məsələdən öyrəndik ki, 800 kq/m3-dür. Suyun sıxlığı 1000-dir, duzlu suda 1030-a bərabərdir. 1030 kq/m3. Biz sizinlə bayaq ki məsələdə də sübut elədik ki, sıxlıqlar nisbəti hündürlüklərin tərsinisbətinə bərabərdir. ρ_krasinin ρ duzlu suya olan nisbəti bərabərdir h duzlu su bölünsün H kerosinə. Onda bu haldan aydın olur ki, maye suyunun hündürlüyü hansında böyükdür? 2-də. 2-də böyük olduğuna görə sıxlığı kiçik yolanda böyük olur da. Ona görə də bunu biz 2-ni kerosin kimi qeyd edəcək. Yəni şəkli çəksək belə bu formada çəksək bu 2 olacaq kerasin maye sumun hündürlüyü az olan 1 olacaq su suyun sıxlığı böyük olduğuna görə maye sumun hündürlüyü kiçik kerasinin sıxlığı böyük olduğu üçün maye sumun hündürlüyü isə böyük olur 40 40 xətlərlə verilmiş hissəni də bir daha göstərim burdan. Məsələn, belə göstərildi bu. Bu MN səviyyəsidir. MN səviyyəsində baxıb görürük ki, maye suyunun hündürlüyü eynidir. Onda təzyiqlər MN səviyyəsində bərabər olacaqdır. Onda pocaq. Gəldik 5-ci məsələyə. Dilir şəkildə porşenləri tarazlıqda olan hidravlik maşın təsvir edilmişdir. Verilənlərə əsasən kiçik porşenin səthindəki cismin kütləsini təyin edin. Biz bunu yazırıq. Bayaq qeyd elədik ki m1/m2 = j-lər gedirdə təbii ki, çünki f1/s2 = s1/s2 Üzr istəyirəm, F2 yazmalıyam burda. S1 bölünsün S2 düsturuna görə F-nin yerinə M1G, F2-nin yerinə M2G yazsaq J-lər gedir. Ona görə bu formada yazdım. <coughs> S1 bölünsün S2-yə bərabərdir. Qiymətləri qoyuruq yerinə M1-i tapmaq üçün M2-nin qiyməti 60 kq bərabərdir. S1-in qiyməti 10 santimetr kvadratı. Obssi də santimetr kvadratdan verildiyinə görə biz kvadrat metrə çevirmirik. S2-nin qiyməti 80 santimetr kvadratı. Çünki bunlar silah olunacaq. Bu bununla getdi. 60-ı böləcək 8-ə n1-i tapmaq üçün 60 bölünsün 8 bərabərdir. 60-da 8 6 dəfə 7 dəfə 56 40-ı da 8-ə 5, 7.5 kq-a bərabərdir. 7.5 kq. M1 ammoniası idi. M1-in qiyməti Yox, M2-nin qiyməti 60 idi. M1-in qiyməti 7.5-dir. Yəni 80-i 10-a bölsək 8 dəfə güvədə qazanc əldə olunub. Onda 60-ı da 7.5-ə bölsək 8-ə bərabər olacaq. Deməli Qüvvədə qazancımız olacaq 60 bölünsün 7.5 və yaxud da 80 bölünsün 10 o da bərabərdir 8-ə. Qüvvədə də 8 dəfə qazanc əldə olunub.